7 il yarımda ailə həyatı qurmuşuq. Həm də qohum olmuşuq, xalam oğlu olub. Ailə məsləhətindən ailə qurmuşuq. Amma zamanla bir-birimizi doğrudan çox sevmişik. 7 ildə 2 övladımız var. Böyük oğlum 1-ci sinifə gedir bu il. Qızımın isə 3 yaşı var. Nur ailə başçısı kimi çox gözəl ailə başçısı idi. Çox gözəl ataydı. Tez-tez övladını şəhərlər xiyabanına aparırdı. Orada onun çoxlu, demək olar ki, iş yoldaşlarının əksəriyyəti oradadır. Onlarla Cahidə tanış edirdi oğlun. Deyirdi, bax, bu atanın döyüş yoldaşı olub, bu hansı döyüşdə şəhid olub. Elə bir oğlun zamandan hamısını hazırlayırdı. Deyirdi, bax, ata da zamanı çatanda gəlib burada olacaq. Mən də həmişə hazırlayırdı. Deyirdi, möhkəm ol, güclü ol. Sən güclüsən. Mən olmayanda bu iki uşaq sənə emanətdir. Yəni, sən bunların öhdəsindən maksimum gəlməlisən. Bacıyam, belə deyim. Həm baldızıyam. Yəni, mən həmişə qardaş mənə, həmişə qardaş demişəm. Sözün əsl mənasında mənə qardaş olub. Yəni, onun üçün indi keçmiş zamanda danışmaq mənə çox ağırdır. Ona görə bayaqda siz deyəndə ki, bir-iki kəlmə deyin, yəni mən demək istəmirdim. Çünki çox kömrəlirəm. Biz 2 il öncə atamızı itirdik. Biz qardaş mənə həm ata oldu, həm əsl qardaş oldu. Həmişə uşaq vaxtından yəni qardaşlıq eləyib mənə. Atam rəhmətə gedəndən sonra isə həm atalıq elədi, həm qardaşlıq elədi. 4 il tələbə vaxtı qardaşkinin evində qaldım. Əslində biz kirayə ev tutmuşduq. Qardaş dedi ki, yox, mən heç vaxt qoymaram. Qoymaram ki, sən başqa yerdə qalasan. Salam, ata, sən yaxşısan. Mən də yaxşıyam. Neynirsən? Zəng işlədən sənə narahat qalın. Aprel döyüşləndə zəng elədi, neçə vaxtı zəng çatmırdı, danışa bilmirdi. Bir gün yığdı ki, bəs Aynur, uşaqlar sənə əmanət. Heç kimə heç nə deyə bilmədim. Yəni, o gecəni o zəng eləyənə qədər heç kimə demədim ki, bəs Aynur mənə bu sözü deyib də. Ta ki, 2 gündən sonra zəng elədi ki, şükür ki, salamatam. Son vaxtlar mən onu fikirli görürdüm. O bizə nələrisə demək istəyirdi. Çünki o 2 dənə o boyda ağır müharibədən keçmişdi. O xırda müharibələri, nə biləm, evi qarşı durmaları qoyuram bir qırağa. Amma aprel döyüşlərində, bu birisi 44 günlük müharibədə çox şərəflə iştirak eləmişdi. Bir var ki, elə belə, çünki bunu bizə adi insanlar demirdi. Onun o ətrafını yoldaşlar həmişə deyirdi ki, Elinun ailəsinə həmişə deyin ki, onlar elə bir qəhrəmanın həyat yoldaşıdır, canlı əfsanənin. Bunu yəqin iş yoldaşları da təkrar edər, təsdiqləyər daha doğrusu. Deyir, o dəfələrlə bizim həyatımızı xilas elədi, deyir. Elə bil, deyir ki, ona vəh gəlirdi. Bax, otururduq, deyir, bir yerdə. Deyirdi, tez dağılışın. İnan, deyir, bax, durub dağılışan kimi, deyir, oturduğumuz yerə nəsə düşürdü. Dəfələrlə, deyir, belə işlər olub, deyir. Ona görə Elnur bizim doğrudan canlı əfsanəmiz idi. Qızım indi atasını görürdü. Mənim qızım anadan olanda Elnur təlimdə idi. Qızım oldu, sonra Elnur təlimdən gəlmişdi. Yəni, qızım demək olar ki, atasının üzünü hindi-hindi görürdü, hindi-hindi ona öyrəşirdi, hindi-hindi ata deyib qucaqlayırdı, əvvələr qorxurdu. Elnuru formada görürdü, qorxurdu, qaçırdı qucağıma. Amma hindi-hindi ata deyirdi, qucaqlayırdı. Soruşurdum Cahid, özü təqdim elə. Deyirdi Səmədov, Cahid komandir oğlu. Heç vaxt Elnur oğlu demir, deyirdi komandir oğlu. Mənim atam komandirdir. Özə gülürdü ki, Cahid, sən deyə mənə komandir elədin. Demirəm, 15 gün idi ki, onun zvaniyasını artmışdı. Deyirdi, atam mən komandir olacam. Gülürdü, deyirdi, inşallah oğlum. İnşallah. Amma deyirdi, atam sənin də deyir və atam xidmət eləyib. Sentyabrın əvvəli getdi oradan. Yəni, orada olsa belə mənə yazırdı. Uşağın şəklini qoyurdum statusə. Yazırdı. Ona belə vaxt ayırırdı, vaxt tapırdı. Həmişə deyirdi ki, mənə zarafat edirdi, deyirdi ki, mənim nur üzlü, gözəl qəlbli bacım. Sən mənim bacımsan, canımsan. Bir videoda da gördüm keçən dəfə ki, özdə deyir ki, biz nur üzlü şəhidləriyik. Həqiqətən, qaqaş, yəni bizim nur üzlü şəhidimizdir.